Bakı Dövlət Universitetinin daha bir müəllimi vəfat edib. Bu barədə universitetin Facebook səhifəsində məlumat paylaşılıb. Bildirilib ki, universitetin filologiya fakültəsinin ingilis dili kafedrasının baş müəllimi Şöylə Mövsüm qızı Şirəliyeva 76 yaşında dünyasını dəyişib. Şöylə Şirəliyeva 1968-ci ildən Bakı Dövlət Universitetində pedaqoji fəaliyyətə başlayıb. Qeyd edək ki, son bir həftədə Bakı Dövlət Universitetinin daha 4 müəllimi dünyasını dəyişib. Onlar universitetin filologiya fakültəsinin ingilis dili kafedrasının dosenti Tamilla Qurbanova, kimya fakültəsinin professoru Məhərrəm Məhərrəmov, kitabxanaçılıq informasiya fakültəsinin dosenti Aşur Əliyev və filologiya fakültəsinin professoru Nizami Xəlilovdur.